Devam edirik. Garant Sığorta Agentinin yeni hazırlanan mobil tətbiqinin təqdimat mərasimi keçirilib. Tədbirdə rəsmilər, xarici partnör şirkətlər və media nümayəndələri iştirak ediblər. Garant Sığorta Agentliyi ilə sığortanın onlayn alınması üçün cəmi bir neçə dəqiqə sərf olunur. Bunun üçün Google Play Store və Apple Store'dan Garant Sığorta mobil tətbiqini yükləmək kifayət edir. Beləliklə, Garant Sığorta Agenti MMC ilə vətəndaşlar sığorta şirkətlərinə getmədən, növbə gözləmədən nəqliyyat vasitələrinin daşınmaz əmlakı və səyahət sığortası kimi sığorta növlərini onlayn şəkildə əldə edə biləcəklər. Buna başqa müştərilər heç bir abunə haqqı ödəmədən nəqliyyat vasitələrinin cərimələrinin yoxlanılması və ödənilməsini rahat şəkildə həyata keçirə biləcəklər. Garant Sığorta Agenti sığortalı və sığortasız arasında bir vasitəçi rolu oynayır. Azərbaycan sığorta bazarında bir çox sığorta şirkətlərlə biz əməkdaşlıq edirik. Bu əməkdaşlıq nəticəsində vətəndaşlar bir sorğu verdikdə bir neçə sığorta şirkətindən sorğularına cavab alırlar. Tədbirdə Garant Sığorta mobil tətbiqini və Garant Sığorta Agentinin geniş xidmət növləri haqqında məlumatlar vətəndaşlara təqdim edildi. Bu mobil tətbiqdən hər kəs az da olsa qazanc əldə edə biləcək. Tədbirdə daha sonra mobil tətbiqin fəaliyyəti ilə bağlı video çarx nümayiş edildi. Mərasim musiqili çıxışla başa çatdı.